Lənkəranda yol nəqliyyat hadisəsi baş verib. APA TV-nin yerli bürosunun verdiyi məlumata görə, hadisə gecə saatlarında Lənkəran şəhərinin Şəhidlər Xiyabanı ərazisi Zərifə Əliyeva küçəsində qeydə alınıb. Rayon sakini Güloğlan İsmayılov idarə etdiyi VAZ-2106 markalı minik avtomobili ilə hərəkətdə olarkən piyada 45 yaşlı Müsalə Əliyevanı vurub. Ağır xəsarət alan qadın Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. 22 may 2024-cü il tarixində saat 23:40 radələrində Lənkəran şəhəri Şəhidlər Xiyabanı ərazisində baş verən piyada vurulma hadisəsi ilə bağlı bir nəfər qadın cinsli şəxs Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə daxil olub. Xəstə daxil olarkən obyektiv müşahidə zamanı tənəffüs aktiv müşahidə olunmayıb, arterial təzyiq ölçülməyib, ürək döyüntüsü olmayıb. Həkimə qədər ölüm faktı qeydə alınıb. Meyit aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. İlkin Rızayev, Rövşən Almazoğlu, Vüsal Süleyman, APA TV, Lənkəran.